Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin mərkəzində yeni tikili 14 mərtəbəli binanın 10-cu mərtəbəsində satışa çıxmış 3 otaqlı ümumi sahəsi 94 kvadrat olan mənzil təqdim edirik. Çox gözəl dizaynla təmir olunub. Gördüyünüz dəhlizidir. Giriş qapısını görürsünüz. Belə bir dəhlizimiz var. Girişin sol tərəfində sanitar qovşağımız yerləşir. Aksesuarlar hamısı yerində, kombisi işləyir vəziyyətində. Çox gözəl qiymətə satışa çıxıb. Uşaq otağını görürsünüz. Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev prospektində bazarın yaxınlığında yerləşir. Döşəmə laminat, divarlar bahalı dekoravorla işlənib. Kombisi görürsünüz, quraşdırılıb, hazır işləyir vəziyyətdə. Orijinal 3 otaqlı mənzildir. Burada digər bir yataq otağımız yerləşir. Təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Qapılar da naxışlı xonçalı qapılardır, bahalı qapılardır. Burada isə bizim qonaq otağımız yerləşir, qonaq otağın qarşısında balkona çıxışı var. Qarşısı açıqlıq, gözəl mənzərəsi var. Burada isə bizim mətbəximiz yerləşir, belə bir geniş mətbəximiz var. Və mətbəxin iç tərəfində qapı görünən qapı kladovkasıdır. Qiyməti 115 min manatla satışa çıxıb, ilkin qiymətdir. Mətləq olan hissələr bir daha deyirəm, isti poldu, isti döşəmədir. Real müştəri ilə danışıq yeri var. Sənədi şirkət daxili müqavilədir, etibarlı bir şirkətdir. Sənədləşmə xərcləri qiymətə daxildir. Ətraflı dolğun məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.